Kanalımıza Ağdam rayonu Baş Qərvənd kənd sakini Rövşən Quliyev müraciət edərək qeyd edir. 96-cı ildə ermənilər tərəfindən atılan güllə nəticəsində baş nahiyəmdən yaralanmışam. Əlillik təqaüdü ilə bağlı Ağdam rayon mərkəzi xəstəxanasına dəfələrlə müraciət etmişəm. Mənə heç bir köməklik olunmur. Mən aidiyyatı dispanserdə kəllə beyin travmasına görə qeydiyyatdayam və dövlət tərəfindən dərmanla təmin olunuram. Mən cənab prezidentdən əlilliyimin təyin olunması üçün kömək istəyirəm deyə şikayətçi bildirir. Gəlin indi onun müsahibəsini birlikdə dinləyək. Ağdam rayonunun Baş Qərvənd kəndinin sakini Quliyev Rövşən Şüroğlu. Mən 1996-cı ildə erməni tərəfindən atılan güllə nəticəsində yaralanmışam. Məndə kəllə beyin travması əhvalı üzvü pisləşmə var. Mən qalmışam ortalıqda, amma heç bir adam köməklik eləmir. Müraciət eləmişsiniz pensiya ilə bağlı olsa? Müraciət eləmişəm səhiyyən mərkəzi xəstəxanaya. Hansı rayon? Ağdam mərkəzi xəstəxanaya. Ondan sonra dispansiya, ma deyirlər ki, sən sənədlərini vurmuşuq kompüterə, əhalinin tibbi eksperti səni ora çağırmır. Mən də qalmışam ortalıqda. Gedirəm ora, ma deyirlər ki, get səni çağıracağın, amma çağırmırlar məni. Qalmışam ortalıqda. Mənim dispansiyada da qeydiyyatdayam. Hər ay mən dərmanımı alıram. Mən gecə yata bilmirəm. Gündüz yata bilmirəm. Mən xəstəyəm, qalmışam ortalıqda. Cənab prezidentdən kömək istəyirəm. Mənə köməklik eləsin, mənim əlilliyim təyin eləsin.